Hər birinizi salamlayıram. Sizinlə birlikdə bu videoda 2025-ci il 11-ci siniflər üçün nəşr olmuş topludan adjective clause, yəni təyin budaq cümləsindən danışacağıq. Hər bir testi izah etdikcə üzərində qaydalar qeyd edəcəm. Siz də həmin qaydaları qeyd edərək digər yerdə qalan testləri də asanlıqla yaza biləcəksiniz. İndi isə başlayaq testlərin izahına. Əvvəlcə birinci testə baxaq. Relative clause, yəni təyin budaq cümləsi o deməkdir ki, nöqtədən əvvəl hər hansı bir isim verilir və biz o ismi təyin edirik. Əgər isim canlıdırsa biz onu who, whom, whose, that bağlayıcısız, cansızdırsa which, that bağlayıcısız təyin edə bilərik. Və diqqət edirik, əgər təyin olunan isim cəmdədirsə, təyin budaq cümləsindəki gələn birbaşa xəbər də cəmdə olmalıdır. Təkdədirsə isə xəbər də tək olmalıdır və xəbərə də diqqət edin. Əgər xəbər məlumdadırsa, bilməlisiniz ki, bu isim həmin xəbəri özü icra edir. Məhculdadırsa, demək ki, həmin isim, həmin xəbəri özü icra edə bilmir. Məsələn, gəlin bu dediklərimizi birinci testin üzərində göstərim. Novice cəmdə olduğu üçün əvvəlcə 5-ci variantı çıxıram. Çünki that has been yox, have been olmalıdır. Novice cəmdədir. Ona görə 1 yanlışdır. Daha doğrusu 5 yanlışdır. 4-ə baxırıq. Which they have translated. Hansı ki, onlar tərcümə ediblər. Bu mənacada qrammatika cəhətdən də tamamilə doğrudur. 3-cü testə baxaq. Which have been translated. Bilirik ki, əgər cümləmizdə have been plus P2 varsa, bu məhculdur. Bilirik ki, novel də özünü tərcümə edə bilməz. Tərcümə edilir deməliyik deyə 3 doğrudur. İndi 2-yə baxaq. 2-də yanlış struktur verilib. Complete sentence dərsinin ən vacib qaydası odur ki, cümlədə söz ardıcılığında mübtəda varsa, mütləq özündən sonra xəbər gəlməlidir. Burada isə have əvvələ keçib və sual strukturunu yaradıb. Ona görə bu tamamilə yanlışdır. Bəs indi birə baxaq. That have translated. Have translated məlumdur, yəni tərcümə edib deməkdir. Burada isə həmin isim, həmin hərəkəti özü icra edə bilməz. Yəni, I haven't read the novels. Mən novelləri oxumuram. Hansı ki, tərcümə edib. Belə olmamalıydı. Hansı ki, tərcümə edilib ya da hansı ki, onlar tərcümə edib olmalıydı. Ona görə 1 tamamilə yanlışdır. Cavab oldu 3, 4, B variantı. İndi isə baxaq 3-cü testə. Nöqtələrdən əvvəl way verilib. Bilirik ki, way cansız isim kimi which, that bağlayıcısız. Yer bildirən söz kimi isə way ilə təyin oluna bilər. Əvvəlcə variantımızda səhv strukturu varsa onu çıxaq. Heç vaxt ismi what ilə təyin etmək olmaz. İstər canlı, istərsə də cansız ismi what ilə təyin etmək olmaz. Burada way təkdə verilib. Ona görə də xəbər tək olmalıdır. Bilirik ki, xəbər necə tək olur? Əgər feildən sonra s qoyuruqsa, o tək xəbər olur. Burada isə lead cəm xəbər sayılır. Ona görə də A variantındakı lead, B variantındakı lead və Y variantındakı lead variantları səhvdir. Cavab oldu D variantı. Tərcümədə deyir ki, yol that leads to the forest is being prepared now. Meşəyə aparan yol indi təmirdədir. Burada diqqət edin. V ilə təyin etmədə mütləq yadınızda saxlayın. V-dən sonra mütləq və mütləq mübtəda sonra xəbər qoymaq olar. Birbaşa xəbər işlətmək olmaz. İndi isə baxaq 7-ci testin izahına. Burada all the designs verilib, bütün dizaynlar. Dizayn cansız isim olduğu üçün onu which, that bağlayıcısız təyin edə bilərik. What variantı ona görə çıxır. Designs cəmdə olduğu üçün that was olmamalıydı. Ona görə 3 çıxır. 1 və 2 arasında qaldıq. Yadınızda saxlayın. İsimlər əgər birbaşa feili sifətlə təyin olunursa, bu zaman isimlərdən sonra P1 ya da P2 işlədə bilərik. P1 eddir, P2 isə ing-li feildir və P1-in tərcüməsi olur edən, P2-in tərcüməsi isə edilmiş. Təqdim edilmiş dizaynlar. Bəli, bu doğrudur. 1 tamamilə doğrudur. 2. Dizaynlar hansı ki word presented, hansı ki təqdim edilib Mr. White tərəfindən. Bu da doğrudur. Dizayn özünü təqdim etmir deyə biz bura sadəcə which-dən sonra presented yaza bilmərik. Ona görə 1, 2 doğrudur. 3, 4 isə yanlışdır. Burada bir şey qeyd edeyim sizin üçün. Biz dedik ki, which-dən sonra presented olmaz, amma eləcə presented işlədik. Ona görə which-dən sonra presented olmaz ki, which özündən sonra birbaşa xəbər istəyir. Presented də xəbər olmuş olsaydı, bu zaman olurdu design hansı ki təqdim edib. Xeyr, belə bir variant səhvdir. Təqdim edilib olmalıydı. Ona görə 2 doğrudur. Bir də isə yenə qeyd edirəm, burada feili sifətlə təyin olunub, təqdim edilmiş, mış kimi tərcümə olunur. Ona görə 7-ci testdə cavab oldu 1, 2, B variantı. İndi isə baxaq 10-cu testin izahına. Nöqtələrdən əvvəl pas, cığır verilib. Cığır təyin oluna bilər. Cansız isim kimi which, that bağlayıcısız, yer zərfi kimi way ilə təyin oluna bilər. Cığır da təkdə qoyduğu üçün xəbər tək olmalıydı. Baxırıq B variantında which-dən sonra lead yazılıb, leads olmalıydı. C variantında what ümumiyyətlə ismi təyin edə bilməz. Bundan sonraki testlərdə mütləq baxın, bunu yansa diqqət edin. İsim plus what olmaz. Sonra bir də voyadan sonra əvvəl də qeyd etmişdik. Mütləq mübtəda xəbər olmalıydı. Burada birbaşa xəbər verilib. A variantı səhvdir. D variantında pas sözü
özündən sonra birbaşa xəbər istəmir. Ya P1 qoya bilərəm, yəni ing, ya da P2 qoya bilərəm, yəni it. Eləcə leads variantını qoya bilmərik. Y variantı isə tamamilə doğrudur. Şəlaləyə aparan yol. Deyir ki, in the national park, milli parkda there is a path, bir dənə yol var ki, hansı ki bu səni şəlaləyə aparır. Ona görə cavab olur Y variantı. İndi isə 12-ci testin izahına baxaq. Mosque məscid deməkdir. Məscidi təyin edə bilərik. Cansız ismi kimi which zət bağlayıcısız, yer zərfi kimi və ilə. Əvvəlcə səhv olan variantları çıxaq. Məscidi who, kim ilə təyin edə bilmərəm. Məscidi when, nə vaxt ilə təyin edə bilmərəm və what isimdən sonra qətiyyən what qoymaq olmaz. Qaldıq A və B variantları arasında. Diqqət edin bu nüansa. Əgər bir isim yer zərfi funksiyasını daşıyırsa, bunu V ilə təyin edirik. Bunu tapmaq üçün mütləq digər cümləyə, yəni bağlayıcıdan sonra verilən cümləyə hara, haraya, harada, yəni bu sualı verməliyik. Əgər o həmin məkanda bir hərəkət icra olunursa, bu zaman biz onu V ilə təyin edirik. Yox, əgər həmin məkanda bir hərəkət icra olunmursa, onu cansız isim kimi which zət bağlayıcısız təyin edə bilərik. İndi biz burada AB arasında qalmışıq. Gəlin bu nüansa diqqət edək. Deyirəm məscid, hansı ki Tağıyev built for Tatars in Sankt Peterburg. Deyirəm ki, Tağıyev tikib Tatarlar üçün Sankt Peterburgda. İndi diqqət edin. Məscid tikib, məsciddə bir proses baş verməyib. Məscidin üzərində bir hərəkət olunub. Yəni o tikilib, bəzədilib, dağıdılıb, sökülüb, bu tipdə bir şey olub. Ona görə bu hara sualına cavab vermədiyi üçün biz burada A variantını seçə bilmərik. Cavab olur B variantı. Hansı ki Tağıyev tikib. Haraki deyə bilmərik. İngilis dilində belə bir struktur işlətmək olmaz. Məscidi yer zərfi kimi necə təyin edə bilərdik? Məsələn, məscid hansı ki insanlar namaz qılır. Bu zaman harada namaz qılır. Bu zaman və ya sualına cavab verir. Ya da deyirəm məscid haradakı insanlar nə bilim mərasim keçirdilər. Bu zaman məscid sözü yer zərfi kimi işlənə bilər. Amma bu cümlədə tikilib, hara yox, nə tikilib, hansı ki tikilib deyə bilərik. İndi isə baxaq 17-ci testin izahına. Burada mərasim sözü var. Mərasim sözünü təyin edərik. Cansız isim kimi which zət bağlayıcısız ya da yer zərfi kimi V ilə əvvəlcə yanlış variantları çıxaq. İsim plus what olmaz. Sonra V-dən sonra birbaşa xəbər gəlməz, mübtəda xəbər gəlməli idi. Birbaşa həzbin gəlməz. Əgər bağlayıcısız təyin edirsə mübtəda xəbər gəlməli idi. Which took place ya da that were broadcast live in TV. Burada ceremony təkdə olduğu üçün zətdən sonra birbaşa xəbər gələndə cəm yox, tək olmalı idi. Ona görə səhvdir, cavab olur. Burada D variantı tərcümədə deyir ki, Kral 3-cü Charles tac qoyuldu mərasimdə, hansı ki Westminster Abbeydə keçirilmişdi həmin mərasim. İndi isə baxırıq 21-ci testin izahına. Məhsul sözünü təyin edirik. Məhsul cansız isim olduğu üçün which zət bağlayıcısız ola bilər. When ilə təyin oluna bilməz. What ilə təyin oluna bilməz. Crop məhsul təkdə olduğu üçün zət contain yox, contains olmalı idi. A variantı səhvdir. C və Y variantları arasında qalır. Burada C variantı tamamilə doğrudur. Çünki deyirəm ki, məhsul hansı ki biz onu corn kimi tanıyırıq. Yəni qarğıdalı kimi tanıyırıq. Bu mənaca doğrudur. Ona görə C variantını seçirik. Bəs Y variantı niyə səhvdir? Bu nüansı mütləq yadınızda saxlayın. Əgər biz bir ismi təyin ediriksə, o isim haqqında ikinci, yəni budaq cümlədə qətiyyən onu əvəz edən bir əvəzlikdən istifadə etməməliyik. Nə o sözün özünü gətirib burada işlədə bilmərik, nə də onu əvəz edən bir əvəzliyi təkrarən burada işlədə bilmərik. Burada isə deyir ki, hansı ki o insanların həyatını qorudu. Baxın, nə qorudu? Yəni məhsul qorudu. Burada isə birbaşa belə olmalı idi cümlə. Baxın, which saved people's life olmalıdır. Artıq biz məhsulu təyin edirik. Hansı ki o qorudu yox, hansı ki birbaşa qorudu. Yəni insanların həyatını qoruyan məhsul. Baxın, belə bir şeydir. Xilas edən məhsul. Belə deməliydik. Ona görə də cavab olur. Burada C variantı bir daha qeyd edirəm. Y variantındakı it tamamilə yanlışdır. Təyin budaq cümləsində təyin olunan sözü nə özünü, nə də onu əvəz edən əvəzliyi təkrarən cümlədə işlətmək olmaz. İndi 24-cü testə baxırıq. Kəndlilər canlı isimdir. Who, whom, whose, zət bağlayıcısız təyin edə bilərik. Votu çıxdıq. Whose'dan sonra 100% isim gəlməli idi, çıxdıq. Which'dən sonra ümumiyyətlə which canlı isimləri təyin etməz. Whom'dan sonra mütləq mübtəda sonra xəbər olmalıdır, çıxdıq. Cavab oldu. Y variantı tərcümədə deyir ki, kəndlilər daşqın xəbərdarlığı alan kəndlilər təhlükəsiz olmaq üçün qaçdılar. Ona görə cavab olur Y variantı. İndi isə baxırıq 27-ci testin izahına. Person, insan. İnsanı təyin edirik. Who, whomuz zət bağlayıcısız. When olmaz, çıxdıq.
Person təkdə olduğu üçün birbaşa gələn xəbərlər də tək olmalıydı. B variantında don't yox, doesn't olmalıydı. D-də look yox, looks olmalıydı. Y variantı doğrudur. A-da isə whom-dan sonra birbaşa xəbər gəlməz. A variantında whom-un yerinə who olmuş olsaydı bu doğruydu. Tərcümədə deyir şəxs, hansı ki who doesn't look at you while speaking. Sən danışarkən sənə baxmayan şəxs ya maraqsız gəlirdi buna, ya da utancaq idi. İndi isə baxırıq 29-cu testin izahına. Burada verilib administrator. Bax, bu söz canlı isim olduğu üçün biz bunu təyin edə bilərik. Who, whom, whose, that bağlayıcısı. Which-i çıxıram, how-nu çıxıram. Birə baxıram. Whom the art museum hopes to hire. Bu tamamilə doğrudur. Sonra 2 the art museum hopes to hire. Bu da doğrudur. Birbaşa xəbər gəlib. 4-də isə who-dan sonra yenə 5-də daha doğrusu isə birbaşa xəbər gəlib. Qeyd etmişdik ki, who-dan sonra xəbər də gələr, mübtəda xəbər də gələr. Ona görə burada cavab oldu 1, 2, 5. Yəni C variantı. İndi isə 33-cü testə baxırıq. The children uşaqları təyin edirik. Who, whom, whose, that bağlayıcısız 3-də V ilə təyin olunub. Səhvdir. Birə baxırıq. Uşaqlar kimlər ki, Smithlər övladlığa götürüb. 1 doğrudur. 2 who the Smiths adopted, bu da doğrudur. Canlı isimdir deyə children'la təyin oluna bilər. Sonra that were adopted, hansı ki kimlər ki övladlığa götürülüb. Diqqət edin, children cəmdə, were də cəmdədir. Ona görə 4 də doğrudur. Burada isə bağlayıcısız bağlanıb. Bu da doğrudur. The Smiths adopted, kimlər ki Smithlər tərəfindən, daha doğrusu Smithlər övladlığa götürülüb. Burada soruşmuşdu neçə dənəsi doğrudur? 4 dənəsi doğrudur. Cavab olur B variantı. 34-cü testdə də bizdən eyni qaydanı soruşur ki, neçə dənəsi doğrudur? Apartment sözünü təyin edirik. Təyin edə bilərik. Which, that bağlayıcısız. Ona görə when olan variantı çıxırıq. Birə baxıram. Burada bağlayıcısızdır. Deyir bina. Hansı ki we wanted to rent it. Bu olmaz. Bayaqki crop sualında da izah etdiyim kimi. Əgər biz bir ismi təyin ediriksə, nə o sözün özünü, nə də onu əvəz edən əvəzliyi təkrarən budaq cümlədə işlətməməliyik. Yəni burada artıq biz apartment sözünü təyin ediriksə, onu əvəz edən iti işlətməməliyik. Burada deyir bina. Hansı ki biz onu kirayə eləmək istəyirik. Xeyr, onun sözünə ehtiyac yoxdur. Ona görə it olan variant səhvdir. 2 doğrudur. We wanted to rent. Kirayə eləmək istədiyimiz mənzil. Bu doğrudur. 3-də deyir ki, which we wanted to rent. Biz, hansı ki biz kirayə eləmək istəyirik. 3-də doğrudur. That we wanted to rent. Bu da doğrudur. Ona görə cavab oldu. 2, 3, 5. Burada isə bizdən soruşurdu how many. Yəni 3-ü doğrudur. Cavab olur Y variantı. İndi isə 37-yə baxaq. Marshall Bruce Mathers. Burada 3 ad verilib. Amma bu 3 ad hamısı bir nəfərin adıdır. Çünki burada ikinci tərəfdə deyir ki, Amerikan reperidir. Demək ki, bu bir adamı təyin edir. Canlı ismi təyin edirik. Canlı isimlər who, whom, zət bağlayıcısız və ya what olan variantları çıxırıq. Whom-dan sonra birbaşa qətiyyən xəbər qoymaq olmaz. Çıxdıq. Who-dan sonra ar işlətməməliyik. Qəsdən burada sizi çaşdırmaq üçün nə ediblər? Cəmdə qoyublar. 3 dənə isim yan-yana qoyublar ki, bu sizi çaşdırsın. Amma siz diqqətli olsanız, artıq ikinci tərəfdəki xəbərin tək olduğundan söz bilə bilərdiniz. Yəni söhbəti buradan tuta bilərdiniz. Ona görə cavab oldu B variantı. Whose stage name is Eminem. Kiminki səhnə adı Eminemdir. O deyir reperdir, musiqiçidir və rekord prodüserdir. Demək ki, cavab olur B variantı. Diqqət edin. Who's-dan sonra isim gəlməlidir. Burada da who's-dan sonra gerçəkdən isim qoyulub. İndi isə baxırıq 39-cu testin izahına. I worked at a company. Mən bir şirkətdə işləyirəm. Şirkəti təyin edə bilərəm. Which, that bağlayıcısız ya da təyin edə bilərəm yer zərfi kimi. İndi baxıram. Şirkəti who ilə təyin edə bilmərəm. Şirkəti what ilə why ilə təyin edə bilmərəm. Qalırıq B və C variantlarının arasında. İndi deyir ki, diqqətli olun. Şirkət işçiləri birlik, yəni bir ittifaq düzəltmək istəyən şirkətdə işləyirəm. Diqqət edin. Who's-dan sonra isim gələ bilər. Hətta cansız isimləri belə təyin edərkən who's-dan sonra isimlə onu təyin edə bilərik. Ona görə burada B variantı doğrudur. Bəs niyə C variantı tamamilə yanlışdır? Biz demişik ki, bağlayıcısız gələrsə cümlə mütləq mübtəda xəbər gəlməlidir. Employees-in mübtəda ola bilməsi üçün mütləq önündə hər hansı bir təyin edici olmalı. Yəni Z olmalıydı ən azından. Z olmursa boss ya da all ya da the other. Nəsə bir onu təyin edən söz olmalıdır ki, o mübtəda olsun. Çünki burada işçilər istəyir ittifaq düzəltsin. Görürsüz, mənə tam oturmur. Deyir ki, mən işləyirəm bir şirkətdə. Sonra da ardınca deyirəm ki, işçilər istəyir ki, bir ittifaq düzəltsin. Mən bundan qoymalıyam axı, işçilər sözünə nəsə bir Z qoymalıyam, nəsə qoymalıyam ki, o mübtəda olsun. Ona görə C variantı tamamilə yanlışdır. Onun mübtəda olması üçün mütləq nəyəsə ehtiyacı var. İndi isə gəlin baxaq 44-cü testin izahına.
Burada restoran sözünü təyin edirik. Restoran yer zərfi kimi və cansız isim kimi təyin oluna bilər. Amma when-lə təyin olmaz, what-la olmaz, whom-la ola bilməz. Qaldırıq. B, C-dir. Əvvəlki testdə dediyim kimi mütləq və mütləq sözə, sonraki cümləyə sual verməlisiniz. Hara, haraya, haradan, harada. Suallarına cavab verirsə bunu where ilə təyin edirsiniz. Yox, hansı ki sualına cavab verirsə bu zaman which ilə təyin edirik. Deyir, cafe is a small restaurant. Kafe balaca restorandır. Which ya da where people can get a light meal. İnsanlar yüngül yemək ala bilərlər. Hansı ki, yoxsa haradan ki? Demək ki, mənaca olur. İnsanlar yeməyi alır. Harada? Haradan? Ona görə cavab olur burada. D variantı. Mütləq diqqət edin bu nüansa. İndi biz bunu necə qursaydıq? C variantı uyğun gələrdi. Məsələn, desəydik ki, bizim evimizə yaxındır. Hansı ki bizim evə yaxındır? Ya da mən sevirəm oranı. Hansı ki sevirəm? Haranı yox, hansı ki sevirəm. Ona görə C variantı bu cümlədə yanlışdır. Cavab oldu. D variantı tərcümə eləsə deyir ki, kafe balaca restorandır, haradakı insanlar yüngül yemək yeyə bilirlər. İndi isə baxırıq 46-cı testdə time sözünü təyin edirik. Zaman olanda ən asanıdır, bilirsiniz. Zaman plus when olur. Ona görə cavab oldu. D variantı. Tərcümədə deyir ki, bir vaxt var idi ki, dinozavrlar yer kürəsinə, dünyaya dominantlıq edirdilər. Burada da D sözü var. D sözünü təyin edirik. When ya da bağlayıcısız baxırıq. Where-ni çıxdıq. How, where çıxdıq. Cavab oldu. Bir when I rode a bike for the first time. Deyir ki, aydın xatırlayıram ilk dəfə velosiped sürdüyüm günü 1 və 3 doğrudur. Cavab olur B variantı. Yəni 2 cavabımız doğrudur. İndi isə gəldik essential ya da non-essential adjective clause. Bunun haqqında sizə qısa məlumat verim ki, qalan testləri özünüz sərbəst şəkildə yaza bilərsiniz. Essential ya da non-essential o deməkdir ki, essentialda cümlədəki ismi məcburi təyin edirsən. Sən o təyin budaq cümləsini yazmasan, cümlə yarımçıq qalır və burada qətiyyən vergül olmur. Non-essential adjective clause-da isə təsvir edirsən cümlədəki hər hansı bir ismi və həmin təsvir etdiyimiz cümlə vergüllə gəlir. Bəyənməsək vergülün də verir özünə yolla göndərik cümlədən və cümlədə heç bir məna dəyişmir. İndi gəlin 50-ci testdə essential və non-essentialları tapaq. İnsanlar, kimlər ki yaşayırlar şüşə evdə, shouldn't throw stones, daş ata bilmirlər. Baxın, insanlar daş ata bilmir desəm cümlə yarımçıqdır. Hansı insanlardan danışırsan? Ona görə buradakı cümlə essentialdır. Biri saxlayırıq. Bizdən essential soruşmuşdu. Görsünüz, həm də vergül yoxdur. İkinci cümlədə deyirəm, insanlar, kimlər ki bu şirkətə investisiya qoymuşdular, have all lost their money. Hamısı pulunu itirdi. Bu insanlar pulunu itirdi desəm cümlə yarımçıqdır. Ona görə 2-də də non-essential, daha doğrusu essentialdır. Ona görə 1-2 doğrudur. İndi gəlin 3-dən 4-ə baxaq. Deyirəm ki, təxminən 70 insan Landy Island'da yaşayır. İndi bu ada haqqında məlumat verirəm ki, harada ki Devon sahillərinə uzanır. Artıq bu bəllidir da. Biz bunu deməsək də, desək də Island artıq cümlə tamdır ki, 70 adam bu adada yaşayır. Görürsüz, ona görə də bu cümlədə nə var? Vergül var. Diqqət edin. Təyin olunan sözdən sonra vergül qoyulub. Demək ki, bu non-essentialdır. Ya da deyirəm, yeni kotej, daha doğrusu yeni kollec açılır bu həftə. Yeni kollec bu həftə açılır. Görürsüz, orada ətrafın ekstra məlumat verirəm ki, hansı ki 80 milyona tikiblər. Əlavə bir məlumatımız var ki, bunu desək də, deməsək də yeni kollecin açıldığı artıq deyilir. Ona görə də 4 non-essentialdır. Təsvir eləmək üçün verilib. Essentiallar isə 1 və 2-dir. İndi isə 54-cü testdə baxırıq. Burada isə bizdən soruşur, non-essential clause. Mütləq vergül axtarmalıyıq. 1-də vergül var, non-essentialdır və 3-də vergül var, non-essentialdır. Ona görə cavab oldu 1 və 3. Cavab oldu C variantı. Baxın, yenə non-essential olmağı hardan bilinir? Əmim, hansı ki pilotdur, çox səyahət edir. Bu cümlə olmasaydı, əmim çox səyahət edir. Pilot olub olmamağı təsvir etmək üçün demişəm. Amma indikə baxın, insanlar çox yaşayırlar. Hansı insanlar? Tərəvəz yeyən insanlar. Mən bu cümləni mütləq deməliydim ki, qabağımdakı adam bilsin hansı insanların çox yaşadığını nəzərdə tuturam. Ona görə 2 essentialdır. 3-cü testdə mənim maşınım, hansı ki keçən il almışam, o artıq qırılıb. Mənim maşınım qırılıb. Ortada dediyim keçən il aldığım artıq ekstra bir məlumatdır. Yəni non-essentialdır. Olmasa da düzüydü ki, mənim maşınım qırılıb. Amma 4-ə baxaq. Kitablar hansı ki yaxşı yazılıb, onlar yaxşı satılır. Kitablar satılır, yaxşı satılır. Hansı kitablar? Yaxşı yazılan kitablar. Görürsüz, artıq burada verdiyimiz cümlə essentialdır. İndi isə baxaq 59-cu testdə. Burada yenə non-essential soruşur. Vergül axtarmalıyıq. 2-də vergül var və 4-də vergül var. 1-də yoxdur. Mən kursa gedirəm.
hansı ki mən kursu sevirəm. Hansı kursu hansı ki davam edirəm. Bu vacibdir. Bilməzdi ya hansı kursu sevirsən. Neil Adams hansı ki valideynləri müəllimdir. O yarışda priz qazandı. Valideynlərinin müəllim olmağını qeyd etsəm də Neil Adam priz qazandı cümləsi tam cümlədir. Yarımçıq deyil. Üçüncü testdə biz axtarırıq pub, hansı ki food, bir bar axtarırıq, hardakı orada food servis olunur. Görürsünüz, bu essentialdır. Məsələn, mən içki verən ya da nə bilim qəlyanaltı verən pubda axtara bilərdim. Amma burada sırf food verən axtarıram. Ona görə bu essentialdır. 4-də isə Professor Johnson, kim ki I have long admired, uzun müddətli ona heyranam. Will visit the university next week. Professor Johnson universiteti ziyarət edəcək. Artıq burada mənim uzun müddət ona heyran olmağım, yəni non-essentialdır. Vacib deyil. Verməsək də düzüydü. Ona görə bu vergüllə cümləyə qoyulub. İndi isə baxaq 65-ci testin izahına. Burada essential soruşur. Vergül varsa essential deyil. Bir də vergül var. Bağlayıcıdan əvvəl 3-də də var. 2 ilə 4 doğrudur. Hər ehtimala oxuyuram. 2 ilə 4-ü. Demək ki 65-də cavab oluyur. Deyir ki here is an article. Bu məqalədir. Hansı ki səni maraqlandıra bilər. Görürsünüz, burada cümlə bitsəydi bilməzdik axı bu hansı məqalədir. Anyone who wants to join must sign up today. Kim ki hər kəs qeydiyyatdan keçə bilər. Aha, hansı hər kəs? Qoşulmaq istəyən hər kəs. Ona görə də artıq burada essential cümləsidir. İndi 70-dən non-essential'a baxaq. Şeyhla vergül var, demək ki non-essentialdır. Kimin ki işi əlaqəlidir səyahətlə, o evdən çox uzaq qalır. Bu doğrudur. 2-yə baxaq. Biz tez-tez gedirik dostumuzu Bristolda görməyə, hansı ki, hara ki uzaqdır 30 mil. Bizim olduğumuz yerdən 30 mil uzaqdır. Artıq Bristolda onu ziyarət etdiyimi dedim. İndi vurğulayıb təzədən təsvir edirəm ki, özü bizdən 30 milli bizdən uzaqdır. Ona görə də 2 non-essentialdır. Ona görə 1-2-ni saxlayaq. İndi 3-ə baxaq. Waitress that served us was very polite and patient. Deyir ki, qarson polite və patientdir, səbirli və nəzakətlidir. Hansı qarson? Bizə xidmət edən qarson. Görürsünüz, bax, bu essentialdır. Bilməzdik ki, hansı qarsondan danışır. Ya da what happened to the pictures that were on the wall? Divardakı şəkilə nə olub? Biz eləcə desək şəkilə nə olub? Görürsünüz, hansı şəkili deyərdi? Demək ki, burada məlumat verilir ki, divardakı şəkilə. Ona görə 4 və 3 essentialdır. 1 və 2 non-essentialdır. Ona görə cavab oldu. A variantı. İnşallah izahlara baxaraq digər testlərdə özünüz yaza bilərsiniz. Kanalımızı bəyənməyi, abunə olmağı, paylaşmağı, şərh yazmağı unutmayın. Təşəkkürlər.